Elə bilir ki, Allahı narahat edib günahla, gəlib Allahın könlünü almağa. Biz elə bilirik. Əvvəl deyirik, ilahi məni bağışla falan, biraz uzananda deyirik ki, nə olub, indi bir iş deyiləmişəm də, başlayırıq dava dilində tövbə eləməyə. Allah'a heç nə eləməmsən, heç sən özün başına oynasımsan, zələmtü nəfsi, əli olasan gərək, əmir əl-müminin olasan ki, biləsən günah nədir. Tövbəni bax belə eləyirdir, özümə zülm eləmişəm, özümə zərbə vurmuşam, bilir günahın təsirini bilir. Hər bir günah, bax bizim hər bir fərdi günahımız, aləmə təsir göstərir. Biz əlaqəli bir vahid halda, həmahəng bir aləmdə yaşayırıq. Səbəb nəticələrin hakim olduğu bir aləmdə. Bizim fərdi günahımız bütün aləmə təsir göstərir. Varlıq aləmi bizim düşmənimizə çevrilir. Çünki onlar həmahəngdir, biz bu düzəni pozuruq. Quran ayəsidir, Zəhər əl-fəsadı fil-bərr vəl-bəhr bimə kəsəbət əydin-nas. İnsanların etdiyi əməllərə görə fəsad quruda və dənizdə zahir olur. Təbiətdə zahir olur. Bu bir həmahəng aləmdir. Bir zərbə vurdum, bir dalga getdisi, onun nəsə bir əks-üləməli olacaq, nəticəsi olacaq. Bir günah etdiyidə bütün varlıq aləminin hər zərrəsi sənə etiraz edir. Vallahi ki, mən həqiqət danışıram, şairanə söz danışmıram. Onların dili olsaydı, etiraz dilini eşitsəydin, görərdin ki, zərrədən böyük kəhkəşanlara qədər sənə etiraz eləyir. Sənə düşmən olur, sənin qəstinə deyanır ki, sən niyə bu xəyanəti bizə edirsən? Sən niyə bu varlıq aləminin düzənini pozursan? Allah burada bizim tərəfimizdə deyanır. Allahın işi nədir? Allahın işi bu zərərləri bizdən dəf eləməkdir. Hər an bizim üçün bu qanunları dəyişir. Hər an təbii bizi gözləyən təhlükələri bizdən uzaqlaşdırır. Bizimlə məşğuldur. Bizi bağışlamağın mənası budur. Deyir, günah eləyərsən, bərəkət cibindən, malından gedər. Biz elə başa düşürük ki, günah elədi, Allah girdi cibimizdən çıxartdı. Əlindən tutur ki, ilahi, saxladandın, elədim. Belə deyilik, qanunu budur, təbii nəticəsi budur. Günahın, filan filan günahın nəticəsi budur. Odun necə nəticəsi yandırmaqdır. Kəsici alətin bədənə dəyməsinin nəticəsi kəsmək isə, filan günahın təbii nəticəsi bərəkətin getməsidir. Tövbə etməklə neynirsən? Tövbə etməklə o kəsiciliyin qarşısını alır. Allah qanunu dəyişir sənin üçün. Ruzundan bərəkət gedəcəkdi, bu qanuna uyğunluq idi. Allah müdaxilə edir, başqa səbəb nəticələr silsiləsi ilə daxil olur mövzuya, sənin müqəddəratı dəyişir. Yəni, aləmi dəyişir sənə görə. Bax, bağışlanmaq yəni bu. Bağışlanmağı belə dəyərləndirək. Necə topu atırsan göyə, top gəlir düşür yerə təzdən. Etiraz yeri var. İlahi, bu topu attım, niyə qayıtdı, gəldi özümə dəydi. Bu qaydadır, bunu normal qəbul edirik. Normal qəbul edirik. Elə də günahın təsiri bu qədər təbiidir. Bu qədər təbiidir və o təsirsiz olması nə deməkdir? Elə bir top havada qalmalıdır və qalır da bizim üçün. Yüz dəfələrlə qalır. Biz başa düşmürük ki, məsələn, tövbə nə baş verir? Allah bir sistem qurub. Bu sistemi dəyişmək ancaq onun gücündədir. Bu sistemsiz mümkün deyil, hər şey bir qanunla idarə olunur. Çünki varlıq yaranmış məhduddur. Məhdudiyyət qanun tələb edir. Var oldu mu, dərhal qanunlar da yaranır. Allah bu dünyanı bax belə düzənlə, sistemlə idarə edir. Bu nizamın tələbi nədir? Bu nizamın tələbi budur ki, hər işin bir nəticəsi var, iş görənin özünə qayıdır. Sənin tövbə eləməyin mənası nədir? Yəni, bu nizam ki, sən qurmusan, bu nizamı mənə görə dəyiş. Deyir, yaxşı da, bəndəm istədi, dəyişim. İndi görün, necə bir Allahın qapısına gedirik və necə işlər görür bizi ilə. Biz elə bilir, bağışda, bizi bağışlayar, hə, məsələn, bir-birimizin xətirinə dəyirik, bağışda, hə, bağışladım. Belə deyil. Belə deyil. Böyük işlər görülür ki, varlıq aləmində bir dənə sənin bağışlanmağın üçün. Eybi yoxdur, get hər dəfə istə, amma bil Allah sənin üçün nə iş görür. Qədir gecəsi bilirsiniz nə baş verir varlıq aləmində. Bu qədər insanlar gedir Allahın dərgahına tövbə edir. Nələr olacaqdı olmur ondan sonra. Bilirsiniz, bütün düzəni Allah dəyişir bu tövbələrin nəticəsində. Deyirəm, müqəddərat dəyişir. Bilirsiniz, göylərdə nə əzəmətli proseslər gedir ki, bəndələrim tövbəyə gəlib. Ta
tarixin gedişatını dəyişir, ictimai prosesləri dəyişir. Yəni bu bir-birinə əlaqəlidir insanların əməlləri. Onların müqəddəratına bu qədər təsirlidir. Tövbə dəyişdirir bu düzəni Allah. Bu tərəfə gedəcəkdir. Sənə görə bütün qarşıya gələn hadisələr dəyişir. Səni bu günahlara görə filan işlər gözləyirdi, bağışladı. Yəni bunlar uzaqlaşdı sənin yolundan, səni başqa bir istiqamətə apardı. Görün nə qədər şeyləri dəyişdi sənə görə. Siz Allah başa düşürsünüz nə əzəmətli prosesdir tövbə prosesi. Nə qədər əzəmətli bir işdir bağışlanmaq məsələsi. Nə qədər böyük bir işdir. Hər dəfə barmaqlarımızı kəsib gedirik ki, ilahi kəsmişəm, bitişdir də, məsələn, deyir yaxşı. Bitişdirir, gedirir, elə bilir asan işdir, bilmirik nə baş verdi. Yenə də gedirik, yenə də gəlirik, yenə də gedirik, yenə də gəlirik. Ona görə İmam Səccad Əleyhisselam deyir, vəstəslih bi qudrətikə, hər sözləri mənalıdır məsumların. Məsumların sözlərinin üzərində gərək diyanasan, kəlmə-kəlmə. Heç bir sözü hesabsız, kitabsız işlətmir. Və stəslih bi qudrətikə ma fəsədə minni. Öz qudrətinlə məndən baş verən fəsadları islah elə. Qudrətinlə, yəni bu işin öhdəsindən ancaq sənin qudrətin gələ bilər. Heç kəs bunu eləyə bilməz. Qudrəti burada təsadüfən işlətməyib. İmam Səccadın əstəğfurullah deyə kefinə düşüb. Yox, bu həqiqətdir. Bunu ancaq sənin qudrətin bacarar.